tarihine en dehşetli ve faciali sehpelerden biri kimi dahil olmuştur. 1992 yıl fevralın 26'sında Ermenistan Hərbi Birleşmeleri 7000 əhalisi olan Xocalı şəhərində genosid həyatı keçirdi. Şəhərə hücumu zamanı burada yalnız 3000'e yaxın insan kalmıştı. Çünkü mühasirədə qaldığı 4 aydan artıq zaman ərzində əhalinin xeyli hissəsi şəhərdən çıxmaq məcburiyyətində qalmışdı. Xocalı soyqırımı zamanı 613 nəfər öldürüldü. 1000 nəfər yaşlı dinc əhali əlli oldu. 106 nəfər qadın, 63 yaşlı uşaq, 70 qoca öldürüldü. 170 nəfər valideynlərdən birini itirdi. Bu soyqırım eyni zamanda bütün bəşəriyyətə qarşı tarixi bir cinayətdir deyən Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 1994-cü il fevralın 24-də Milli Məclis Xocalı Soyqırımı Günü haqqında qərar qəbul etdi. Gəlin birlikdə o dəhşətli zamanı xatırlayaq. Sənin gəlinciyin nə gözəldir? Sənin gəlinciyin adı nədir? Mənim gəlinciyimin adı Sarı Gəlin. Əziz babalarım, hava soyuqdur. Keçin içəri. Birdən yenə düşmənlər gülülə atarlar. Orxan haradadır? Ana, mən buradayam. Ay babam, sən yenə quşlar üçün yuva düzəldirsən. Artıq neçənci dəfədir ki, sən quşlar üçün yuva düzəldirsən. Amma düşmənlər yuvaya nişan alıb dağıdırlar. Eybi yox, ana. Onlar bunu nə qədər rəcət etsələr də mənim iradımı qıra bilməzlər. Mən yenə də quşlar üçün yuva düzəldəcəyəm. Balalarım, keçin içəri, yemək hazırdır. Heç ki yemək yiyək, yoxsa şıqlar sönər, qalar qaranlıqda. Ama mən elə yemək istəmirəm, siz keçin içəri, mən quşunasına ağaca asıb gəlirəm. Bircə bu müharibə də bitsəydi, Fahad balam da evə dönərdi. Gözümüz də bu qapılardan sovrulardı. Bu qara xəbərlərin ardı arası kəsilir. Erməni daşınaqları kəndimizin bir tərəfində ilə keçirdiblər. Göz görə iki doğrularını zərdən gedir. Ürəyimə də nəsə damır. Necə? Əli yuxumu da yaman qarışdırmışam. Yuxum xeyrə calasına, xeyrə calasına kişi. Yuxunu suya damlayış, aydınlıq gətirsin. Aha, aydınlıqdan kəsib ay xanım. Aha, qırılın tükrə. Sizin qanınızı yerdə qoymayacağım.